Xətai rayon məhkəməsində psixoloq kimi tanınan Nərmin Şahmarzadənin cinayət işinə baxılıb. Məhkəmə önünə qeydə rəhbərləri, Qarabağ qaziləri toplanıb. Onlar Nərmin Şahmarzadənin həbs olunmasını istəyib. Lakin məhkəməyə Nərmin Şahmarzadə dəvət olunsa da üzrlü səbəblərdən gəlməyib. Vəkil Ramil Rüstəmov açıqlama verib. Açıqlamanı sizə təqdim edirik. Hamımız haqqında bizim vəkilimiz olan və bu işdə birbaşa öz iştirakçısı olan və şəhidimizin anasının vəkili olan Ramil müəllim öz fikirlərin bildirsin və öz sözlərin desin məhkəmədə niyə? Buyur Ramil, yaxın gəldi. Onu qeyd edeyim ki, yəni bugün məhkəmə saat 15:10-a təyin olunmuşdu. Yəni məhkəmədə təəssüflər olsun ki, Nərmin Şahmarzadə yəni barəsində istihdam qaydasına şikayət verilmiş şəxs özü iştirak etmədi. Yəni deyim ki, buna qədər olan məhkəmədən hər birinə bu halda teleqramlar vurur və yaxud ərizələr verir, bildirir ki, xəstəyəm, başqa müxtəlif bəhanələrdən gəlmək istəmir, yayınır. Yəni, bugün biz təkidlə məhkəmədən xahiş etdik ki, yəni onun artıq məhkəmədə iştirak edilməsi təmin olunsun, yəni onun iştirakı ilə baxılsın. İnşallah hesab edirik ki, ayın 8-nə təyin oldu, may ayın 8-i saat 17:00-da. Yəqin ki, o gəlməsə, bundan sonra mən inanıram ki, artıq məhkəmə qaydasında o məcburi polis nəzarətində gətiriləcək və gəlib məhkəmə iclasında iştirak edəcək və də etməlidir. Mən əminəm ki, yəni məhkəmənin ədalətinə inanırıq. Yəni inanırıq ki, o biz irəli sürdüyümüz, yəni xüsusi ittiham qaydasında şikayətdə göstərdiyimiz, yəni dəlillərə müvafiq olaraq cəza alacaqdır və onun cəzalandırılmasının əsas istəyimizin bir səbəbi odur ki, mən həmişə deyirəm və bu gün də deyirəm ki, yəni o fikirdə olan insanlar dərs olsun. Yəni onlar bu fikirlərdən yayınsın. Yəni bizim milli varlığımız olan, milli qəhrəman haqqında, hər hansı bir şəhidimiz haqqında, yazıçımız haqqında, yəni belə desə milli varlığımız olan şəxslər haqqında belə böhtan və təhqir söyləyən şəxslər cəzalanmalıdır. Yəni cəzasız qalmamalıdır onlar. Onlar cəzasız qaldı. O fikirdə olan insanlar görəndə ki, bu cəzasızdır və bunlar başlayacaq yenə bizim o qeyd elədiyim kimi milli varlıqlar haqqında ağzına gələnləri danışmalı. Ona görə mən bura gələn hər bir insanlara təşəkkür edirəm. Bizim qazilərə təşəkkür edirəm. Dəstək oldular bizə. Mən xalqıma təşəkkür edirəm ki, yəni belə məsələlərdə reaksiya verirlər və bizim milli varlıqların belə desək, hüquqlarının təmin olunması istiqamətində işlər görürlər. Mən jurnalistlərə də təşəkkür edirəm. Yəni bu məsələyə işıqlandırırlar, diqqət mərkəzində saxlayırlar. Əminik ki, haqq ədalət öz yerini tapacaq. Yəni o cəzalanacaq, yəni cəzası layiqli cəzasını alacaq. Bu məsələdə bildiyiniz kimi günləri məhkəmənin təxirə salınmasının səbəbi oldu ki, Nərmin bildiyiniz kimi məhkəmədə iştirak etməyib və bizim yenə də milli qəhrəmana hörmətsizcəsinə yanaşmasıdır. Çünki bu ifadələri, bu sözləri birbaşa özü söyləyib, söylədiyindən sonra imtina edib məhkəmədə iştirak etməməsi, insan özünün o qədər yüksək tutması, əlbəttə o özü də bizə bir hörmətsizlikdir. Onu da biz tələb etdik ki, yazdıq. Hakim də onu prosesi dayandırdı ki, özü iştirak etməlidir. Əlbəttə, o məhkəmədə iştirak etməlidir, öz cəzasını almalıdır. Çünki bildiyiniz kimi bizim milli qəhrəman Mübariz İbrahimovun haqqında söylədiyi böhtanı və ərazi bütövlüyümüzün tanımadığı Ermənistan, Azərbaycanı Ermənistan ərazisi kimi qeyd etdiyi şəxsin Azərbaycan torpaqlarında gəzməyə hüququ yoxdur. Ona görə ki, onun haqqı yoxdur və hüququ da yoxdur. Ona görə o, Azərbaycan cinayət məcəlləsi ilə tutulub həbs olunduqdan sonra, öz cəzasını aldıqdan sonra o torpaqlarına gəzməyə icazə verilməlidir.